Güneş küləyi sürətinin 24 dekabrda baş vermiş tac kütlə atımları təsirilə artacağı gözlənilir. Bu barədə Şamaxı Astrofizika Rəsədxanasından məlumat verilib. Bildirilib ki, geomagnit sahəsi 24 dekabrda baş vermiş tac kütlə atımları təxminən 1900 km saniyədə sürətə malikdir və 27 dekabrda yerə çatacağı gözlənilir. Bu səbəbdən G1 səviyyəli geomagnit qasırğasının baş verməsi ehtimalı var. Sonra isə geomagnit sahəsinin sakit olacağı proqnozlaşdırılır.